Salam əziz və hörmətli Səngər TV izləyiciləri, xoş gördük hər birinizi. Bugünkü verilişimizin qonağı Azərbaycan bayrağı ordenli müharibə veteranı, ehtiyatda olan polkovnik Elmar Hüseynovdur. Arayış verim haqqında, dəyərli izləyicilər, 1983-cü ildə SSR Daxilişlər Nazirliyi daxili qoşunların Leningrad şəhərində yerləşən Ali Hərbi Məktəbini bitirib. 1990-cı ildə Daxilişlər Naziri General Məhəmməd Əsadovun çağırışı ilə yeni yaradılmış xüsusi təyinatlı milis dəstəsində AMON rota komandiri vəzifəsində vətən torpaqlarının müdafiəsinə gedib, tağım komandiri vəzifəsindən Ağlay komandiri vəzifəsinə qədər yüksəlib. 2020-ci ilin 44 günlük vətən müharibəsinin iştirakçısıdır. Hal-hazırda Azərbaycan Vətən Müharibəsi Veteranlar İctimai Birliyinin sədrinin səlahiyyətli nümayəndəsi və Nəsimi rayon şöbəsinin sədridir. Demək, qohumlarından bu müharibədə 4 şəhid verib, yaxın qohumlarına 2 bacısı oğlu kapitan Həmid Cəfərli, Gizir Orxan Cəfərli, digər yaxın qohumu Muxtar Qasımlı və Eyşan Quliyev. Allah şəhidlərə rəhmət eləsin. Xoş gəlmişsiniz Cənab Polkovnik studiyamıza. Demək, əziz tamaşaçılar, bugünkü verilişimizdə biz son vaxtlar qazi intiharları ilə bağlı hansı səbəblərdən bu intiharlar yaranır və bugün cəmiyyətin də boyuna bir ağır məsuliyyət düşüb, yük düşüb ki, bu intiharların qarşısı alınmalıdır və elə məhz mövzu bununla bağlıdır. Cənab Polkovnik, siz birinci Qarabağ savaşında iştirakçısınız. Yəni bu kimi hadisələri birinci Qarabağ savaşının iştirakçıları da keçib. Yəni intihar ədləri olub, o vaxtlarda kimsə özünə qəsd edib, bankların qabanında özün yanırma. Nədən yaranır bu intihar hadisələri? Niyə qazi sinəsin güllənin qabağına verən, ürəyin vətən naminə güllə qabağına verən qazi bugün özünə qəsd edir. Səbəb nədir? Salam, Aqil müəllim. Salamlayıram sizi. Səngər TV-ni salamlayıram. Təşəkkürlər, Cənab Polkovnik. Təşəkkür edirəm ki, dəvət etdiniz. Bugün bu elə bir qlobal bir məsələdir. Cəmiyyətimizi narahat edən bir məsələdir. Və Səngər TV olaraq sizə öz müharibə adamları adından təşəkkürümü bildirirəm ki, bu mövzunu işıqlandırırsınız, bu dəyər verirsiniz, insanlarımızı marifləndirirsiniz. Bu çox gözəl bir təqdirə layiq bir haldır. Sizin verilişləri biz daim izləyirik. Sizin qaldırdığınız bu sual, verdiyiniz bu sual həqiqətən bugün aktualdır. Elə bir vəziyyət yaranıb ki, bizim səngərdə sinəsini düşmənə sipər eləyən oğlanlar, düşmənin gözünə, düşmənin üzünə açıq gözünlə baxan, qorxmadan irəli gedən oğlanların bəziləri, bəzi qazilərimiz əfsuslar olsun ki, çıxılmaz bir vəziyyətdə düşdüyünə görə, hər hansı bir problemlə üzləşdiyinə görə son bir necə deyirlər, çıxış yolu kimi intihara cəhd edirlər, intihar edirlər, özünə xəsarət yetirirlər. Bu heç də bəyənilən hal deyil. Mən bir müharibə adamı kimi, hərbi görmüş insan kimi bu qardaşlarımı, qazi qardaşlarımı, döyüşçüləri çağırıram ki, bu fikirdə nə çəksinlər? Qəti surətdə bu düzgün yol deyil. Cənab Polkovnik, bax, hər kəs buna qarşıdır. Bu yol deyil. Nə qanun baxımından, nə dini baxımından, yəni Allah da belə addımları sevmir. Bunu deyirik. Amma dövlət, xüsusən də məmurlar niyə hərəkətə keçmir ki, artıq 35-36-cı qazidir, intihar edir. Yəni, bu səbəb tapılıb. Səbəbsiz deyil. Ağrını bir var, ağrı kəsici vurasan, ağrı kəsir, sonra yenə başlayır. Bu müalicə deyil. Yəni, biz də, yəni, bugünləri mətbuatda elə adamlar çıxır ki, bəzən o video çəkənləri, bloqeri, jurnalistləri də qınırlar. Jurnalist öz işini görür. Çəkir, efirə verir. Əlbəttə, indi söhbət bütün jurnalistlərdən getmir. Bəzi jurnalistlər də var ki, artıq o məmurların müdafiəsində durub. O muzlu fərarilər də olar, xidməti olmayan insanlardır. Amma şikayətlər olur, bizə şikayət olur. İndi mən bugün çalışacağım ki, bir-iki nəfərlə, efirdə, elə sizin də iştirakınızla
onların problemini dinleyelim ve onlara biz necə kömək edə bilərik, yol göstərək. Bir de size bu mövzularla bağlı müraciətlər edən olur mu? Qarşısını alırsınız mı? Ağır mənim, bayaqlar qeyd elədiniz sualda birinci Qarabağ müharibəsi. Biz onu istəsək də istəməsək də bu artıq bəli. El arasında bəli. Hər yerdə belə deyilir. Mən də bu bir Qarabağ müharibəsi var. Başlandı 1988-ci ildə bəli. Nöqtəni hələ qoymamışıq 2020-ci ilin 44 günlük müharibəsi. Amma yəni bu birdir. Amma 1990-cı illərdə 94-cü il atəşkəsə qədər bizim qanlı qadalı döyüşlər keçib bizim ordumuz, Azərbaycan polisi də, ordusu da ordu yox idi. Biz o vaxt döyüşə başlayanda heç ordu yox idi. Azərbaycanda milli ordu yarandı 1992-ci ildə bildiyimiz bəli. Kimi. Amma 91-ci ilin axırında 92-ci ildə yarandı. Bəli. Yəni o vaxtlar da ola bilsin ki, olub, amma bilirsiniz necə, nəsə istəmək, kiməsə nəsə müraciət eləmək, istər qazi olsun, istər adi vətəndaş olsun, dəxli yoxdur. Problemi olan adam müraciət eləməlidir, özündən böyüyə, yanındakına, rəhbər vəzifəliyə. Sadəcə olaraq o vəzifədə oturan işçi, dövlət görəvlisi, məmuru artıq o boynunun borcu bilməlidir ki, onun qarşısına gələn, qapısına gələn, qəbuluna gələn insanla insan kimi davransın. Onun problemlərinin həllinə qarşı geçir. Problemdən qaçmaq problemin həlli deyil. Siz bayaq dediniz, ağrı varsa, ağrı kəsici ilə o müalicə deyil, müalicə üsulu deyil. İndi bizim qazilərə gəldikcə, bizlərə çox müraciət edirlər. Bizim şöbələrimiz var, rayon şöbələrimiz var, orada hamısı... Açıq deyək, aqsaqqal veteranlar otur, əyləşiblər, sədər, sədər mavini, gənc veteranları biz artıq bu 2020-ci ilin 44 günlük vətən müharibəsinin döyüşçülərini sıralarımıza qəbul eləmişik. Artıq 30 mindən artıq ki, bu gənc veteran bizim sıralarımızdadır. Biz onlara yol göstəririk, düzgün yol göstəririk. Həm də sizin yolu... təcrübəniz var da. Bəli, yəni... bizim həyat təcrübə, ən azından həyat təcrübəmiz var, döyüş təcrübəmiz var. Oğullarımız getdi. Atalarından qalma işlər hamısını yekunlaşdırdı, sağ olsunlar, alnımız açıq, üzümüz ağdır. Və bugün biz onlara yol göstəririk. Əfsuslar olsun ki, gelir hansı bir qapıya da çatanda, bir məmur, bilirsiniz necə, dövlətin, bizim dövlətimizdə çox gözəl qanunları var, çox gözəl qanunları var. Əgər o qanunlar hamısı tam işləsə, tam həcm halında o işləsə, o qazinin də problemi. O qazi nə istəyir? Gəlin belə götürək. Qazi nə istəyir? Qazi Azərbaycan dövlətinin ona şamil etdiyi qanunlardan bəhrələnmək istəyir. Bəs salam. Ona aid olan güzəşlər istəyir. Bəli. Ondan bəhrələnmək istəyir. Artıq heç nə istəmir. Hansı bir qazinin bir tələbini eşitmişsiniz ki, belə qeyri-adi bir şey istəsin? Yox belə bir şey. Və cənab polkovnik, mən müşahidə edirəm mətbuatı, sosial şəbəkələri. Demək iyul bugün rəhmətli Polad Həşimovun həm də il dönümü, Allah rəhmət eləsin. Və bu iyul ayı həm də Azərbaycan tarixində bir qəhrəmanlıq ayı kimi xarakterizə olunurdu bugünə qədər. Çox təəssüflər olsun ki, bugün elə bil ki, ölkəni bir bədlik tutubdu. Yəni, orduda dünən, bugün bir hadisələr, ölüm hadisələri, qazilərin intiharı Allah... bu imtihandan Azərbaycanın üzü alt çıxartsın. Aqil müəllim, Aqil müəllim, özü istəyirəm. Heç bir bədlik tutmuyor, nişbin olaq. Bəli, problemlər var, siz dediyiniz kimi. Hələ bəlkə bizim bilmədiyimiz bir az da çox problemlər var. İndi biz hər şey efirə də çıxmır. Siz bayaq qeyd etdiniz ki, bəzən jurnalistlərimiz sağ olsunlar. Operativ surətdə normal jurnalistlər şərtsiz, tərəfsiz işıqlandırırlar, çıxardırlar efirə. Bəziləri var, kimlərin sifarişlərlə hərəkət edirlər. Onlar da buraxaq öz vicdanlarının öhdəsinə. Mən sizə ayrı şey deyim. Çox böyük əksəriyyəti, mən dövlət məmuru deyiləm, heç bir vəzifə də tutmuram. Mən təqaüddə olan adamam, ictimai birlikdə də şöbə sədriyəm. Onu da, yəni, biz ictimai əsaslarla işləyirik. Amma gəlin bugün baxaq, bizim gənclərimizin böyük əksəriyyəti, çox böyük əksəriyyəti. Nişbin ruhdadılar və bugün də döyüş olsa yenə də gedib vətən uğrunda döyüşməyə hazırdırlar. Bəzən bədmin notlar formalaşır, o düzgün, mən buna razı deyiləm. Amma problemlər formalaşdırırlar. Yox, amma bəli, onu istifadə edirlər. Məsəl üçün, mənim şəxsən, belə üzr istəyirəm, başıma gələnləri mən heç burada efirdən sadalamaq istəmirəm. Yəqin ki, məni tanıyanlar baxıb biləcək. Mən o başıma gələn o çətinliklər, sıxıntılar, mən ona qarşı özümü öldürməliydim mi?
Mən onu özümə qəsd eləməliydim. Eləsəydim onda deməli mən o zülm edənlərə qarşı mən mübariz olmalıyam. Olmaz axı belə. Bax cənab polkovnik, va yeri gəlmişkən məsələn gün ərzində bir və buradan da tamaşaçılara səslənirəm ki, mənim fiziki, riyazi və maddi cəhətdən mənim gücümdə deyil. Bu qədər zəklər, müraciətlər olur. Çatdıra bilmirəm. İnanıram. Amma məsələn çalışdığım qədər günə 1, 2, 3 ictimailəşdirirəm. İndi onun içində həll olunan problemlər də var, həll olunmayan da. Məsələn bir maraqlı bizə şikayət daxil olub. İstəyərdim ki, oxuyum qulaq asası və bu şikayətçi ilə birlikdə danışaq. Görək ki, bunun problemi demək çox xahiş edirəm. Astara rayonundan bir nəfər yazıb, qazi anasıdır. Demək, yazıb ki, oğlum Astara şəhərindən icra hakimiyyətinə müraciət edib. İndi dəyərli izləyicilər, icra hakimiyyətləri qazinin problemini həll eləmək gücündə təkcə o deyil. Əgər bunun əlilliyi əlindən alınıbsa, icra hakimiyyəti onun əlilliyini bərpa etmək gücündə deyil. İcra hakimiyyətinin günahı işsizliklə bağlı ola bilər. Mən həmişə deyirəm ki, ay icra hakimləri, ay aidiyyatı orqanlar, rəhbərlik etdiyiniz rayonlarda, marketlərdən, firmalardan, nə bilim, iş adamlarından rüşvət almayın. Deyin, qardaş, mənə verdiyin rüşvəti istəmirəm. 3 qazini, 5 qazini işlə təmin elə. Qoy bu olsun dövlətə dəstək. Və yaxud da ki, Əmək və Ani Sosial Müdafiəsi Naziri Sahil Babayev və Nazirliyin əməkdaşları. Mən buradan efirdən elan edirəm ki, çox kobud rəftar edir qazilərlə. Qazi müharibədə qazandığı o psixoloji gərginlik ki var, o bir xoş münasibət istəyir. O xoş münasibəti də nə qazidən görə bilir. Gəlir evə, maddiyyatı zəif, evdə uşağının yanında üzü qara olur, kitab ala bilmir, istədiyi yeməyi ala bilmir. Və bu məmurlar da unudur ki, abala, bu qazi olana, bu döyüşə gedənə qədər bir dəfə mənim qapımı döyüb məndən iş istəməyib, bir dəfə məni narahat etməyib. İndi gedib sağlamlığın itirib də şəxsi işindən ötürü olmayıb ki, Azərbaycan dövlətindən ötürüb və dövlət də ona sahib durmalıdır. Dövlət sahib durmalıdır, iş adamı, iş adamı sahib durdu. İş adamları müharibə vaxtı əlindən gələni elədi, amma bu məmurlar fikirləşir ki, bu xalqın cibində bir manat pul var, onu da dartıb çıxartmalıyam. Əziz izləyicilər, bu mənim şəxsi fikrimdir, şəxsi düşüncəmdir. Müsahibimiz cənab polkovnik Elmar Hüseynov mənim fikirlərimdən razılaşmaya bilər və mən sizin də iştirakınızdan bir qazi anası zəy vurmuşdu. İndi efirə qoşuram. Elə birlikdə görək problem nədən ibarətdir. Və bir neçə nəfər var. İndi çalışacaq. Bugün bir-iki nəfərlə bir danışaq. Görək əgər... Alo. Alo, salam. Hər vaxtınız xeyir olsun. Sizi Aqil Alışovdur, Səngər TV-dən narahat edir. Sizdən bizim Səngər TV-nin efirinə bir şikayət daxil olub Astara rayonundan. Və efir gedir Ağayev Rəvana. Rəvana xanım, bizim studiyamızda hal-hazırda bir polkovnik də var, sizin probleminizi eşitmək istəyir. Xahiş edirəm, şikayətiniz nədəndir, deyərdiniz, bir müzakirə edək. Cənab olan şikayətim budur ki, oğlum 57 dənə qalıqa, 78 dənə qalıqa, 2 güllə travma. Demək, oğlunuzun adı nədir, anam? Ağazada Seymur Hacı oğlu. Demək, 2001. Ağazada Seymur. Seymur Hacı oğlu, 2001. 2001 təbəllüddür, hə? Bəli, cənab olan, bəli. Hə. Hərbi hissədə... Ən saylı hərbi isə, hə, deyək, getdi müharibədə harada döyüşüb? Aha, harada döyüşüb? Sənəqova, Xocavən, Fizuli, Şüşə, Cəbrəldə dəyib. Aha, demək, bədənində neçə qəlpə var? 57 qəlpə. 78 dənə qəlpə var hal-hazırda, böyrəqində də var. Demək, üzr istəyirəm, 78 qəlpə var. Bəli, 2 güllə sənətdə də var. 2 güllə var. Tramma da var sənəqova. Bir də travma. Travma var. İki travma, bəli, travması da var, bəli. Aydındır. İndi anam, siz bununla bağlı
kime müraciət etmişsiniz? Əlillik alınıb, verilib ona əlillik. Hayır, sana qurban, qorub verilməyib. Qoruba intina gəlib ki, bunun bədəndə qalpalar belə intina gəlib. Bəli. Böyrəyində qalpa, ayağında güllər, buna travma belə verilib ki, bəs intina veriblər. Nəyə intina veriblər? Pis gündədir mənim uşağım. Anam, zəhmət olmasa siz bir də adınızı deyin. Ağayeva. Ağayeva, Rəvana Xudadat qızı. Astara Əhəd Muxtarov küçəsində yaşayır. Rəvana, aha. Demək, övladınızın bədənində 78 qəlpə var, 2 güllə var, böyrəklərində qəlpə var və sizin övladınıza əlillik verilmir. İndi cənab polkovnikin... Aha. Demək, cənab polkovnikin bir sualı var sizə. Aha. Anam, salam. Mən sizi salamlayıram. Salam. Sizə bir sualım var. Forma 88 sizdə var. Oğlunuza aid, yaralanmasına aid. Oğlunuzun yaralanmasına aid forma 88 var mı sizdə? Bəli, var. Orada diaqnozu, o diaqnozu nə yazılıbdır? O bildim. Yok, bildim. O güllə yarası, qəlpə yaraları, o diaqnozda öz əksini... Ama var, sənədində var, var, var. Hamısı, hətta 8 qəlpə özü, varımdır, onu da varımdır. 88 forma var. Nə üçün deyirəm? Çünki... Hayır, sənə qurban, varımdır, onu da varımdır, almışam, niyə yoxdur, onu da almışam. Bu forma 88-də bəzən olur ki, yazılır ki, sağalan travmadır, nədir? O FTEK də, yəni komissiya... Göndərmişəm yuxarıya, çərdəyə də göndərmişəm, başına dönüb baxmır. İcra hakimiyyəti bir dəfə mənim qapıma girməyib ki, mənim cəmi bir dəfə uşağıma 100 manat pul verib, bir dəfə də 50 manat mənə kömək, mən uşağımın yanına getmişəm, bəsən bir dəfə məndən maraqlamır. Siz də mənim bağışlayın, itin yuvası mənim evimdən yaxşıdır. Xanım, bu icra hakimiyyətində, xanım, üzr istəyirəm, icra hakimiyyətində şəhid ailələri, qazilər və veteranlar da iş şöbəsi var. Siz onlarla əlaqəniz var? Yox, heç nə yoxdur. Sənə qoyum. Cəmi bir dəfə gəlib, getmişəm onun yanına. Yox, icra... Yox, görsənə deyirəm, xanım. İcra hakimiyyətində şəhid ailələri və qazilərlə iş şöbəsi var. Siz ora müraciət etmişsinizmi? Bəli, sənə qurban eləmişəm, başına dönəm. Eləmişəm, sənə qurban. Get kağız gətir, kağızları dağılmışam, qazına mənə qaytarıb. Heç nə, heç sənə qurban. Heç kim baxmır, asora baxmır, asora xarabadır. Yox, yox, bir dəqiqə, xanım. Bəs siz... Kredit verəm. 2000 bir götürmüşəm, 500-də bir getmişəm, girə bilərsən. 2000 nəyə kredit götürmüşsən, anam? Uşağına görə götürmüşəm sənə bura. Bayramda çəkib. Sənədlərin surətini məktubla göndərsinlər bura. Mən adres verim. Aydın. Mən onunla tutamayacağım. Demək, anam, siz bu məktub yazıb sizə, bizə şikayət məktubu. Var sizdə. Siz onu, demək, WhatsApp nömrəmizə göndərirsiniz və sənədlərinizi göndərirsiniz, forma 88 göndərirsiniz. Veteran təşkilatları maraqlanacaq. İnşallah görək ki, hüquqi biz bir köməkli eləyəcəklər sizə. Mən sizlə sağollaşıram. Allah sizdən razı olsun ki, belə bir oğul böyüdürsünüz. Və bədənində 78 qəlpə, 2 güllə, travması var. Sizin o icra... Travması var. Sizin o icra başçısı qəbul eləmir sizi. Medalları var ümumiyyətlə. Yoxdur, görmürəm. İcra hakimiyyəti orada heç görməmişəm, tanımıram. Orada bir əzik dəlik çıxanmaz medal... İcra hakimiyyəti tanımıram kimdir orada, tanımıram. Aydı, Qəzənfər müəllimdir. Nəysə. Bəli, Qəzənfər ağayıb, bəli, ağayıb Qəzənfər. Aha. Demək, medalları var mı? Sənim qurban nə eləyirsin? Bəli, bəli, vardır sənə qurban. Medal, neçə medalı var? Vardır. 4 medal verir və 2 medal və bir dənə cəsurludur, bir dənə Cəbrəli qalıb. Onu verilmir, hal hazırda 4 dənə var. 4 dənə var. Maşallah. Maşallah olsun. Oldu anam, əlaqə saxlayaraq siz göndərin bura WhatsApp nömrəsində. Biz veteran təşkilatlarına xahiş eləyəcəyik ki, sizin bir müdaxilə eləsinlər, hüquqlarınızın bərpası üçün əllərindən gələn köməkli eləyəcəklər. Oldu, sağ olun, sağ olun, sağ olun, sağ olun anam, sağ olun. Demək, əziz tamaşaçılar, dəyərli izləyicilər, zəy vurduğumuz şəxs Astara rayon sakini Ağayeva Rəvana idi. Gördünüz, oğlunun bədənində 78 qəlpə var, 2 güllə və travması var.
Adam 2000 manat kredit bankdan götürüb oğlunun müalicəsinə sərf eləməyə. İndiyə qədər də icra hakimi buna 100 manat bir verib, 50 manat bir verib. Biz demirik icra hakimi pul versin. Əgər biz deyiriksə icra hakimi get filan qaziya pul ver, onda biz onu rüşvətə təklif edirik ki, 10 nəfərdən rüşvət alıb 1 nəfər qaziya, bu düzgün deyil. Yəni qanun var. Nazirlər Kabinetinin qərarı var. Cənab Ali Başkomandan şəhid və qazi ailələrin sosial rifahının yaxşılaşdırılmasından ötürü bir sərəncamlar verib, o qanunların bunlara şamil olunmasını istəyirik. Yaxşı, indi hansı kimə deyəsən ki, 78 qəlpə var bədənində, 2 güllə var, adamın barmağına tikan batır, bir ay göynüyür. 78 qəlpə var. O qazinin incidənlərin ürəyinə dəysin o qəlpə. Aqil mən, burada bu xanımın dediyinə ətrafında məhsul bir şey deyim. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin sərəncamı ilə müharibədən sonra dərhal deməli, belə bir institut yaradıldı. Rayon icra hakimiyyətlərinin nəzdində şəhid ailələri, qazilər və veteranlarla iş şöbəsi. Ştatlar ayrıldı, orada müəyyən şöbələrdən kəsildi və iki nəfər ştat ayrıldı. Bəli, bugün, əfsuslar olsun ki, bax, xanım da qeyd elədi, həmin o şöbələr Respublikada 76-80 rayon varsa, onların 90%, bəlkə də 95% işləmir. Niyə işləmir? Çünki həmin o, orada təyin olundu qazilər. Onu da qeyd edeyim ki, ora kənardan təyin olunmadı icra başçıları, amma kimləri özlərinə rahat, özlərinə uyğun insanları ora təyin elədi və çox əfsuslar olsun ki, həmin o qazilər digər qazilərin haqqına girərək heç bir hərəkət eləmirlər. Bu xanımın evinə, o xanım icra hakimiyyətinə getməməlidir. İcra hakimiyyətindən həmin o şöbənin nümayəndəsi o qazi ailələri. O Qəzənfər Ağayev haqqında da o qədər mənfi fikirlər, də o qədər rüşvət astaradan, lənkarandan, masallıdan belə o qədər pul yığıb. Zamanı burada bu məsələ nədən? Bir də cənab polkovnik bir şikayət də daxil olub. Əziz tamaşaçılar, xahiş edirik, verilişimizi paylaşın, kanalımıza abunə olun. Çox maraqlı oldu. Elə bircə cənab polkovnikdən dinləyirik gələn şikayətləri. Yazın, nə şikayətiniz varsa göndərin. Bir nəfər yazıb ki, Samir Abbaslı adlı qazi. Salam Aqil müəllim, mən Abbaslı Samir Yusifoğlu. 2012-ci ildə xüsusi təyinatlarda xidmət etmişəm. Əskərliyi xidmətim orada olub. 2020-ci ildə Makre kimi hərbi hissədə çalışdım. 2-ci Qarabağ müharibəsi başlayanda döyüşlərdə qalib müharibədə iştirak etdim. 2 dəfə yaralanmışam. Ağır kəllə beyin travması almışam. Müharibə bitdikdən sonra məni papayinə göndərdilər. Həkim yoxlanışı oldu. İnan, sonra həkimin qoyduğu diaqnoz anadan gəlmə qüsur olduğunu dedilər. Əgər məndə ürək qüsuru varsa, niyə məni əsgər apardılar? 32 qəlpə yarası aldım. 8-i dedi həkimdən çıxarmalı, heç bir orqanlar məndən maraqlanmırlar. 8-ini çıxara bilmirlər. Mən iş qüvvəmi itirmişəm. Səhhətim imkan vermişləməyə özüm 10 baş külfəti dolandırıram. Çox çətindir. Bildiyiniz kimi əlilliyimi ala bilmirəm. Heç kim işimə baxmır. Heç bəzi orqanlar üzümə qapı açmır. Lap mən də torpaqlarımızdan ötürü canımdan keçdim. Mənə qoyduqları hörmət budur. Sizdən haqqım olanı xahiş edirəm. Başqa heç nə xahiş etmirəm. Mənə kömək edin, Aqil müəllim. Əlilliyimi alım. Öz müalicələrimi də davam edim. Vəziyyətim çox çətindir. Hər səhvim olsa məni bağışlayın. Bax, gör mənə nə yazır kərim. Çox sənə. Qardaşlar, heç bir problem yoxdur. Siz fikirlərinizi göndərin. Gör indi hərif. Biz görürsünüz, döyüşçüdür. Hərifin səhvliyinə görə üzr istəyir. İndi mən zəy vururam. Abbaslı Samir. Təsəvvür et ki, bu adamla bağlı bizə əvvəl də cənab polkovnik. Hansı rayonlandır? İndi soruşarıq. Baxın, şəkilinə baxın. Demək, indi mən efirdən, rejissordan xahiş edirəm ki, Abbaslı Samirin şəkilləri, burada həkimlər var, təcili yardım gəlir, uşaqlarının gözünün qabağında. Baxın, dəyərli tamaşaçılar, indi mən rejissordan xahiş edirəm ki, bax, şəkilləri də verir, uşaqlarının gözü qabağında. Bax, təsəvvür edin ki,
Çox acınacaqlıdır. Biz deyirik ki, intihar etməyin. Özdə sənədləri də var. Sənədləri indi cənab polkovnik sizə təqdim edərəm, baxarsın. İndi danışaq özüylə, görək bu qazi qardaşı hansı bölgədən zəy vurub. Belə əziz tamaşaçılar, xahiş edirəm, verilişi bəyənin, paylaşın. Məncə mövzu maraqlı mövzudur. Abbaslı Samir. Səhv eləmirəmsə, su qovşan uğrunda döyüşüb. Bir də yoxlayaq. İndi bölgələrdə də bilirsiniz, Səngər TV-nin missiyası da elə bu məsuliyyətli missiyası, onu sizə müraciət edirlər. Deməli, inanırlar ki, müraciət edirlər. Yox, sağ olsun, tamaşaçılar inanır, güvənir. Amma bəzən, bilirsiniz, o qədər bunların problemləri olur. İki gün özümə gələ bilmirəm. İki gün. Axı, niyə bunların problemləri olmalıdır? Niyə belə bir məsələlər olmalıdır? Adam nə istəyir? Deyir ki, mənə əlilliyimi ver, iynə dərmandı özüm alaram. Yəni, haqqı bərpa yox, ona olan güzəşdə dövlətin ayırdığı təminatları verirsin. Başqa şey istəmir. Məsələn, zəyit satmır, indi yenə əlaqə saxlayarıq. Telefonuna zəyit satmadı. Bilirsiniz, cavab vermədi. Bayaqki fikrimi davam etdirim. Bu icra hakimiyyətlərində olan şöbələr niyə deyirəm? Axı, onlar müharibə keçmiş adamlardır. Onlar Səngərdə vuruşmuş adamlardır. Onlar o qaziləri, veteranları başa düşməlidirlər və onların problemlərini qaldırmalıdır. Mən demirəm, həll eləməlidir. Siz bayaq dediniz ki, biz demirik ki, onları aparsınlar nəsə maddi bir yardım elə. Onların elə bir imkanı yoxdur. Amma ən azından vasitəçi olmalıdırlar. İndi dövlət, Əməkvə Dövlət Sosial Müdafiə Naziri, o Astarada onun şöbəsi yoxdur. Amma həmin o şöbə onu elə... Alo, salam, hər vaxt xeyir olsun. Bağışlayın, bu Samir Abbaslı'nın telefon nömrəsidir. Hə, üzr istəyirəm, üzr istəyirəm. Yəni o şöbələ əlaqələndirməlidirlər, kömək eləməlidirlər, vətəndaşı yolu göstərməlidirlər. Bəs bu, niyə insanlar çıxılmaz vəziyyətə çıxır? Çünki o yolunu bilmir. Kimdənsə bir məsləhət almalıdır, kimdənsə bir istiqamət almalıdır. Və o şöbələr də onunla işləməlidir. Əfsuslar olsun ki, onlar öz missiyasını yerini yetirmirlər, bacarmırlar və yaxud çəkinirlər, qorxurlar və yaxud asılırlar o tabi olduğu qurumların rəhbərindən. İcra hakimiyyətinin başçısı indi olsun da, lap, o da dövlət görəvlisidir, o da məmurdur, öz vəzifəsini yerini yetirməlidir. Biz inanmaq istəyirik ki, ölkənin və qazilərin asıl... Alo, salam, hər vaxt xeyir olsun. Samir Abbaslıdır danışan. Bəli, bəli. Abbaslı Samir Yusufoğlu. Sizi Aqil Dalışov Səngər TV-dən narahat edir. Samir, bizim studiyamızda bir cənab polkovnik hörmətli qonağımız var. İstəyirik ki, o cənab polkovnikin iştirakı ilə sizin şikayətinizi dinləyək. Mən sizin bizə yazdığınız məktubu oxudum. Siz harada döyüşmüsünüz? Mən 2012-də yox, onları bildim, oxudum, tamaşaçılar bildi, şikayətinizi dedim və harada döyüşmüsünüz vətən savaşında, vətən müharibəsində, harada savaşmışsınız? Mən olmuşam, Ağçıxda olmuşam. Bildim, yox, postların adlarını deməyək, hərbi sənin adını çəkməyək, efirdə çəkiliş gedir. Demək, siz yaralanmışsınız. Bəli, bəli, sizi qarabağın döyüşlərində, 48 vətən müharibəsində 2 il yaralanmışam. Aha, siz kimə müraciət etmişsiniz yaralanmağınızdan bağlı? Mən Sosial Müdafiə Nazirində oldum. Onlar mənə yönləndirirlər. Əldən Bərxan Mərkəzində oldum. Deyirlər, müraciətimi etdim. Deyirlər, bizi istiyor. Deyirəm, bəs dövlətimizin hələ bir prezidenti var. Mən bir tam edək deyib, deyir, buna müraciət edəcəm. Meyl baxana müraciət edəcəm. Deyirlər, yetən şikayətin elə. Mənə də oradan paparla qoyulub yazmış, anabən gəmi bir əsasım vardır da. Onu da qoyulub, onunla mənə işdən azad edərlər. Demək, papanın da sizə diagnoz qoydular ki,
anadan gəlmə ürək xəstəsi. Bəli, revmatizma, talasemiya. Talasemiya vermir. Ona ümumi əlillik verə bilərlər. Sənə diaqnoz artıq özü deyir elə yazıblar. Bu necə yəni bu? Bəs sizin əlilliyiniz anadan gəlmə qüsursa, necə hərbi xidmətə gedibsiniz? Siz imtahan verməmisiniz, analiz verməmisiniz, həkim komissiyasından keçməmisiniz? Həm həkimdən də olmuşam. Analizi vermişəm, heç nə çıxmayıb. 2012-ci ildə təyinat dəstəri qolları eləmişəm, heç nə çıxmayıb. İndi mənə şu papayla hərbi qoysana, deyirlər ki, sənə anadan gəlmə ürək təşməmazdır. Həmən deyə qoyur, mənə təxrib edərlər. Hərbi proqologu müraciət edin, mənə konkret. Mənə qalın kağıdı verin, mən ki, qaydım enfəri hərbi sistemə qulluğum edeyim, vətənimə qulluq edeyim. Onu da eləmirlər. Onda bir dəqiqə Samir, cənab polkovnik sizə sualları var. Siz hardasınız? Səs gəlir. Bir elə yerdə olur ki, sakitçilik olsun da səs var orada. Aha. Samir, eşidirsiniz məni? Bəli, cənab polkovnik. Deməli, əziz qardaşım, mən sizi dinlədim. Bayaq şikayəti də Aqil müəllim oxudu. Siz döyüşmüsünüz, yaralanmışsınız, güllə yarası, qəlpə yarası hamısı dəqiq düzdür, yalan deyil. Amma sizə o hospitalda diaqnoz qoyublar ki, ürəyinizdə anadan gəlmə qüsuru, ona görə də sonrakı artıq hərbi həkim komissiyası düzgün eləmir. Onlar ona əsaslanaraq sizin əlilliyinizin sonrakı inkişafını, verilməsini həyata keçirmir. Amma buna baxmayaraq, siz lap ürəyə qüsurlu olmuş olsanız belə, siz müharibədə iştirak eləmişsiniz, ən azı güllə yarası almışsınız, qərpə yarası almışsınız. Sizə əlillik düşür. İndi o ikinci dərəcəlidir, üçüncü dərəcəlidir, onu hərbi həkim komissiyası tənir. Və bu barədə sizə mən tövsiyə edirəm ki, Azərbaycan Respublikasının hərbi prokurorluğuna da müraciət edin. O sizə diaqnoz verən o ürəyinin anadan gəlmə qüsuru olması barədə və Dövlət Əmək və Sosial Müdafiə Nazirliyi də mütləq sizə o diaqnozu verəcəkdir. İndi onlar ona istinad eləyərək onu vermir. Başa düşürsünüz məni? Yəni, mübariz ol, əziz qardaşım, mən sizə tövsiyə edirəm, məsləhət görürəm, dayanmadan müraciət elə, hərbi prokurorluğa da müraciət elə, dövlət başçısına da müraciət elə bilərsən və o Dövlət Sosial Əmək və Nazirliyinə də müraciət elə ki, onlar sizin əlilliyinizi təyin eləsinlər. Siz hansı rayonda yaşayırsınız? Hansı rayonda yaşayırsınız siz? Ucar rayonun Bəlkə kəndində yaşayıram. Sizdə Ucar rayonunda Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin sədri var İlham bəli. Bəli. Mən sizə tövsiyə edirəm ona da bir müraciət edin İlham bəlimə. Deyin ki, Elmar Hüseynov xahiş elədi, mən İlham müəllimlə telefonla danışacağım, o sizi yönətsin, sizin şikayətlərinizi, müraciətlərinizi sizə yerində məsləhət versin. Sizin rayonun veteranların sədridir. Oldu, Samir qardaş, onun da müraciət elə, inşallah baxaq, cənab polkovnik dediyi kimi siz hərbi prokurorluqda müraciət eləyin ki, niyə mən... Xüsusi təyinatlı qüvvələrdə xidmət eləyəndə anadan gəlmə xəstə olmursunuz? Olmur. Amma gəlib əlilliyinizi tələb eləyəndə deyirlər ki, anadan gəlmə xəstəsiz. Deyirlər, əlləm əfəyim, mərkəzən deyilə, git xarəkdəyirsiniz, şikayətinizi eləyin. Deyirəm, bəs bu dövlətimiz bir prezidenti var, cənab İlhavə, gedir buna mövzət eləyəm, Mehdiban xanımın mövzət eləyəcəm. Deyir, gedir, kimə deyirsiniz deyin. Kimə ürəyirsiniz, gedir, şikayət eləyin, yana biz itirir. Allah cəzalarını versin. Sizdə qəlpə yarasıdır, güllə yarası. Qəlpə yarası, 32 qəlpə yarası. 32 qəlpə yarası. Bəli. Aydındır. Biz əlaqə saxlayarıq sizdə. Əsas o, mən şəkillərinizə baxdım orada. Deyəsən, təcili yardımlar gəlib o. Sudurqa tutur. Komiya düşmüşdüm. Sudurqa tutur da. Bəli. Təcik düşmüşdü 37-70-ə pis vəziyyətliydim. 2 günə sonra almışam. Bəs... O qazilərlə bağlı şöbələr var rayon icra hakimiyyətində, ora müraciət edirsinizmi? Baxmırlar, bizdə icra hakimiyyəti vaxtıya buraxmırlar, icra hakimiyyəti heç mənə otağına qəbul eləmir. Eləmir. Yox, o qazilər şöbəsində sizi kimi qazidir, siz tanıyırsınız onu Ucar rayonundakı, icra hakimiyyətindəki o şöbənin müdürünü. Heyf, tanımır da, bilirsiniz. Burada Aqil müəllim, bax gəldik çıxdıq elə bir məqama ki, mən sizə açıq deyim. Bunu hələ... Yürüsəm, nəsə yaqın ki, set tutmadı.
Buyurun, buyurun cənab polkovnik. Buyurun. Buyurun. Samir, nəsə telefon qapandı. Bilmədim. Ha. Olsun Samir, inşallah əlaqə saxlayarıq. Siz mübarizənizi aparın. Hüquqlarınızı müdafiə etməkdən ötürü biz də sizə dəstək verərik. Siz orada Ucar rayonunda İlham müəllim var, veteranların sədri. Ora icra hakimiyyəti işləmir, o veteranların sədri. İcra hakimiyyəti deyil, bu yəni veteran təşkilatlarının işçisidir bu. Yəni icra hakimiyyəti işçisi deyil. Sizə bir orada yol göstərər. Biz də əlaqə saxlayacağıq. Yaxşı qardaş? Bəli, Allah razı olsun. Çox sağ ol. Oldu, sağ ol. Sağ ol. İnşallah əlaqə saxlayarıq. Buyurun cənab polkovnik. Bax mən şikayətçiləri əziz qardaşım, bax görürsüz. Bəli. Bayaqdan iki faktı da. Bəli. Yerli icra hakimiyyətlərində həmin o şöbələrin qapıları bunların üzünü açıq deyil qazilərin. Halbuki orada qazi oturub ha. Biləsiniz, müharibə adamı oturub. Deməli o artıq keçib o biri səngərə. Bu bir. İkincisi 2020-ci ilin axırında müharibədən sonra mən bu işləri cəm olaraq cənab prezidentə müraciət elədim və təkliflərimi göndərdim. Əfsuslar olsun ki, mənim də məktubum çatmayıb yerinə. Söhbət nədən gedir? Bugün Respublikada 100-dən artıq hərb yönümlü ictimai təşkilat var. İctimai birliklər, təşkilat var. Onların, mən dəqiq deyim sizə, 99% bir özüdür, bir möhürüdür. Mən məsuliyyətlə deyirəm bunu. Bir, bizim təşkilatdır, Azərbaycan Vətən Müharibəsi Veteran İctimai Birliyi, şəhid ailələri, sədri cənab Füzuli Rzaquliyev, şəhid ailələri qazilərlə belə bir İctimai Birliyi, Mehdi Mehdiyevdir. Bir də Respublika Veteran Təşkilatı var. Bu üç təşkilatda müəyyən sayda rayonlarda filialları var, şöbələri var. İndi onlar hansı? Sadaladığınız təşkilatlar imici var, tanıyıram. Mən 98-dən 97 demək 94-cü ildən yararlılıb. Amma siz də 97-dən tanıyıram. Amma o dediniz o veteran təşkilatı var. Respublika veteran təşkilatı. 100 neçə yaşlı sədri var. Xanımdır, bəli. Deməli burada necədir? O onların fəaliyyəti yoxdur. Yox, var. Belə demək olmaz. Orada deməli belədir də. Deməli, Respublika Veteran Təşkilatı Böyük Vətən Müharibəsinin... Bəli, elə bil ki, bu veteran təşkilatlarda formalaşır. Biri Vətən Müharibəsinə cavab etdi, o birisi Birinci Qarabağ Savaşına, təzə yaranada şəhid... Bilirsiniz, mən keçən dəfə təklif verdim ki, hamısı vahid təşkilatda birləşməlidir, qoy onun şöbələri olsun. Bilirsiniz, vahid təşkilatda necə? Təcrübəli insanlar olsun. İndi biz bunu deyirik, amma mən məsəl üçün onun konturunu deyib, təxminə. Bəli. Respublikada bir veteran komitəsi, nə bilim, bir-bir yaradılmalıdır, xidməti yaranmalıdır. O veteran komitəsinə Azərbaycanda, bilirsiniz nədə, yaxşı, bacarıqlı vətənsevər generallarımız var, təqaüddə olan, polkovniklərimiz var, zabitlərimiz var, lap elə sıravi əskərlərimiz var, vətən müharibəsinin qəhrəmanları var. Onlardan rəhbərliyə gətirilməlidir. O Respublika deyirəm, icra hakimiyyətlərində olan 2 ştat, Respublika 170-ə vuranda 2-ni, 140 ştat elə. Elə o ştatı vermək lazımdır. Yəni, o ölü ştatlardır, işləməyən ştatlardır. İkinci dəfə icra hakimi onu qəbul eləməyəndən sonra o ona tabirdir. O kimdir ona? Neyə bilər? Onun da qınanlasıdır. İndi ikinci, həmin o komitəyə nə olmalıdır? Biz deyirik, qazilərin nəyi problemidir bu dəqiqə? Müalicə problemi. Görürsün, hamısı deyir, mən müalicə edirəm. Müalicə. İndi cənab polkovnik bu gün bir nəfər də zəif vurubdur. Elə maraqlıdır, yeri gəlmişkən. Görərək cavab verərsə, elə onunla da danışaq. Danışaq, Danışır. Çox təəssüflər olsun ki... Mən indi təklif elədim bu quruma. Respublikanın ən yaxşı bir klinikasını tabi eləmək lazımdır həmin o veteran komitəsinə. Ki orada şəhid ailələri, qazilər, veteranlar və onların ailə üzvləri müalicə alsınlar. Və inandırım sizi hər kəsdə sidqi ürəklə iana formasında ona kömək edir. Yox, orada gəlib çatacaq. Sonra həmin o komitəyə ən azından 2-3 yerdə Respublikanın dilbər göşələrində istirahət zonası mı, istirahət evi var da, müxtəlif həmkarları var, onu ora tabi eləmək lazımdır ki, yəni veteran
Biz indi deyirik qazilər. İndi veteranları demirik axı. Məsəl üçün veteran da həmin o qazini döyüş bölgəsindən kinini çıxardan oğuldu kişidir. Bəli. Həmin o qazi ilə bir yerdə səngərdə ölümlə üz-üzə olan adam. İndi bölgə belə gedib də şəhid ailələri, qazilər, veteranlar. Ümumi götürə müharibə adamları. Bunların bir komitəsi olmalıdır. Orada tibbi müəssisə olmalıdır. Bu da maşallah bizdə Azərbaycanda Bakıda olan tibbi klinikalar məsələlər çoxdur. Özdə yaxşı tibbi avadanlıqları da var. Yaxşı da həkimləri var. Həmin o komitənin daxil olsun. Heç bir təzə nəsə bir təkər icad eləmək lazım deyil. İstirahət mərkəzləri vermək lazımdır ora. Büdcədən ayrılan o müxtəlif təşkilatlar var. Hansı ki büdcədən sosial müavinətlər, fondlara ayrılır. Həmin o fondlar bir mərkəzdən idarə olunsun və insanların da bilsin ki hansı qapını döyəcəkdir. Onda problemlər 100% azalmasa 90% azalacaqdır. Bəzi elə problemlər var ki, heç onu veteran komitəsi həll edə bilmir. O qazinin, şəhid ailəsi elə problemləri var. Amma bizim dövlət, maşallah, bugün varlı dövlətdir, imkanlı dövlətdir. Biz axı pul qıtlığından əziyyət çəkmirik, maddi qıtlıqdan. Biz laqeydlikdən əziyyət çəkirik bu dəqiqə. Hər şeydə atağın dövlət başlığı. Ya, bax, bu struktur olursa, mənim fikrim belədir, bu şəxsi fikrimdir. Biz bu problemlərin həllinə qarşı çox belə güclü bir mübarizə sunuruq. Baxın, cənab polkovnik, bundan qabaq müəllif verilişində də dedim. Əcaib bir tədbirlər keçirirlər. Düz deyə lazımdır o tədbirlərdə, amma mən qəbul eləmirəm, belə tədbirlərdə getmirəm. Məsələn. Bir iş adamı çağırırlar ki, 200-300 nəfəri Şarlıq sarayında şəhid ailələri qazilərlə görüş olacaq. Bir iş adamın 50 min qulağını kəsdilər. Kimsə yuxarıdan zəy vurur. Başlayırlar, dövlət adamları gəlir, elə danışırlar ki, gör, bunlar müharibəni, bunlar udur. Və yaxud da, bax, bilirsiniz, 40 min, 50 min iş adamlarından pul alırlar. O 40-50 minə 50 dənə tədbir keçirmək olar. Müəllif verişində bayaq dedim, qardaşım, Tovuzdan bir şəhid ailəsin, aparıb görüşdürürsən, Lerikdə bir şəhid ailəsinin. Ağdamda olan bir şəhid ailəsin, aparıb görüşdürürsən, tutaq ki, Bakıda, məsələn, Pirallahı da hansısa bir. Bir saat, 5 saat, bir gün otururlar, dərdləşirlər. Və yaxud da ki, qazilər, hansısa rayonda yaşayan qazi, tutaq ki, bir rayonda bir müharibə dostu ilə görüşmək istəyir. Bir məişət yerləri olmalıdır, çayxanalar olmalıdır, bunların dərdləşməsindən ötürü. Hayır, müəllim, siz cavansınız. Bunu üzr istəyirəm, döyüşçünü döyüşçü başa düşər də. Yoxsa bu, o başı jeleli yoxdur, gəlirlər. Başa düşmür. 500 minlik maşınla gəlirlər, oliqarx uşaqlarının poligonu da o idarələr. İndi biz kasıbıq da, vətən sağ olsun, vətən sağ olsun. Qardaşım, mən acımdan öləndən sonra... Balam acından öləndən sonra... Yox, biz mənəviyyətcən hamıdan varlıyıq. Hamıdan varlıyıq, onu birinci növbədə. Bax, siz dediyiniz kimi, həmin o süni tədbirlər rayonlarının nəzdində, şadlıq evlərində və s. kimisə boynuna qoyurlar. Həmin orada da gəlir, məsəl üçün, qaziləri bir stolda otuzdururlar. Mən o tədbirin əksəriyyətinə getmirəm. Ona görə heç mənə dəvət eləmirəm. Mən tanıyıram, 40-50 mən də getmirəm ona. Az sizin başınıza daş düşsün, o 50 mini, 50 dənə dərdi var, gəl o qaziyə ver, şəhid ailəsinə ver, problemin həll elə, qoy eybi yoxdur. O gəlib orada selfie çəkdirib reklam edirsiniz, TikTok-da nə biləm səhifə yığırsınız. Allah sizə lənət eləsin. Və indi bilirsiniz necə, qabaqlar Sovet hökuməti vaxtında veteran evləri var idi. Bəli. Veteran çayxanaları var idi. Bulvarda veteranlar üçün xüsusi yer vardı. Gedirdilər orada, nərdə oynurdular, şahmat oynurdular. İndi onun vaxtıdır. İndi restoran, nə bilim, əyləncə mərkəzləri açılsın, olsun, o da olsun. Amma hər rayonda bir veteran nöqtəsi olmalıdır ki, ora təmənnasız olaraq, siz dediyiniz kimi, o veteran, o qazi gəlsin, desin, bu mənim evimdir. Mən burada otururam, bir heç olmasa dostunla, döyüşçü dostunla bir xatirələrini bölüşür, danışır. Bu imtiyazlar olmalıdır. Veteranlara qabaq
xüsusi vəsiqəsinə görə onlara məsəl üçün karşıqa verirdi. Qatarla Bakıdan da Respublika daxili harasa pulsuz gediş gəliş var idi. Avtobusla pulsuz gediş gəliş var idi. Və hətta cənab polkovnik o vaxt yadımdadır 97-98-ci ildə sizin təşkilatın nəzdində fəaliyyət göstərən qəzetin vergi tutulmur deyə onda o vaxt firmalar görürsüz. Vergi tutulmur ki, bu veteran təşkilatı. İşləmişəm mən orada. O qəzet yaşasın, fəaliyyət göz. Veteran mağazinləri var idi, mağazaları var idi. Orada ancaq veteranlar vəsiqəsini göstərməklə az tapılan mallar var. Vaxtilə bilirsiniz də, o şey oldu, ərzaq qıtlığı oldu o illərdə. Bunlar var idi. İndi bunu getmək üçün bunu kim eləməlidir? Bunu məsəl üçün hansı nazirin, kənd təsərrüfat nazirinin boyuna, iqtisadiyyat naziri kimin boyuna atar? Bunu veteran təşkilatı eləməli, bunu mən eləməliyim, bunu siz eləməlisiniz. Biz bu təkliflərlə, bu da təzə yeni bir şey deyil. Bu dünya bütün ölkələrində var. Onu iş adamı eləyə bilər, amma o iş adamı da sabah sağlayacaqlar ki, bu qədər verilməz. İş adamına gəldikdə mən onlarla iş adamı ev dikən, mən bu Bakı şəhərində ev dikirlər, tanıyıram ki, deyir ki, qardaş, mən, mənə biraz sərbəstlik versə, mənə sıxıntılara, indi mən sadalamıram, mənə sıxıntılardan azad eləsə, mən tikdiyim binaların 10%-ni verirəm qazilərə, şəhid ailələrinə, veteranlara verim. Mən ondan mənəvi zövq alacağam. Mən ondan artıq bir savab iş gördüyümü isə kiməsə verməkdən sonra. Bilirsiniz, hanı, Bakı şəhər icra hakimiyyəti deyək də indi, qabaq Baksovet var idi. Baksovetə verilirdi mənzil tikənə 10%-ni veteranlara verir. Niyə verilmir? Hərbiyə verilirdi. İndi hərbi nazirimizin maşallah hər şeylə təmin olunur. Əskərlərim, zabitlərimiz evlərlə təmin olunur. Dövlət başçılığı xüsusi nəzarəti var, xüsusi göstərişi var, təmin olunur. Yaxşı. İndi şəhid ailələrinin böyük əksəriyyəti, çox böyük əksəriyyəti bu son illərdə mənzillə təmin olundu. Ələ xüsusda vətən müharibəsinin də şəhid olan 3000 nəfər şəhidimizdən danışır. Amma bugün 90-cı illəri şəhid ailəsi var ki, mənzillə təmin olunmuyubdur. Bəli. İcra hakimiyyətində növbədədir, amma niyə verilmir? Canan Polkovnik, yeri gəlmişəm bir sual verim. Mənə gələn zəylər içində bəziləri olur ki, deyirlər Yaşad fonduna müraciət edirik, deyir ki, yox, biz ancaq birinci Qarabağ savaşının şəhidlərinə. Eşitmişəm, mən var elə faktlar, ancaq vətən müharibəsinin şəhid ailələrinə, qazilərinə kömək eləyirlər Yaşad fondu. Yaşad fondunu mən bilmirəm hal-hazırda onların necə deyərlər, fəaliyyəti nədən ibarətdir, biraz qapalı təşkilatdır, biraz qapalı fonddur. Yaxşı, bu yaxınlarda 27 milyon ancaq təmirə, tikintiyə, mebelə pul xərcləyə bilər. Bu, onda belə çıxır ki, mən o məsuliyyəti öz boynuma götürürəm, araşdırma aparıram. Bilirsiniz, bir var, qazinin bugün ehtiyacı olan iynə dərmandır, ağrılar. Yəni, qazi tanıyıram ki, demək pis çıxmasında, indi bəzilərinə imkanlı daxilində köməkli edirik. Problemi var, bəli. Kimləsə xahiş edirik, maddiyyatla bağlı problem. Sən gedib hansısa firmadan 5 manatlıq mebeli alıb verirsən, özün ona 15 manata sənətləşdirirsən. Ondan o qaziyə nə, mənə nə, öz də o pullar iyanələrlə gedir ora. Bilirsiniz, sistem və beyindəki sistem dəyişilməsə biz problemlər olacaq. Əvvəl axır bu olacaqdır, bu veteran komitəsi mi, xidməti mi, bilmirəm, dövlət agentliyi necə siz adlandır. Bir başqa məsələ nədir? Bax, bu yaxınlarda oldu qurbanlıq bayramı. Bəli. Niyə? Mən çox pisimə gəldi. Açığı, o qədər mən özümü təhqir olunmuş, aşağılanmış hiss elədim ki, şəhid ailəsi gedib kimisə qapısında durub bir kilo ətə görə xeyir olub durmalıdır orada. Bu düzgün deyil, bu yanaşma düzgün deyil. Kimsə qurbanlıq kəsir, sağ olsun, Allah qəbul eləsin. O əlində zəmbil getməlidir şəhid ailəsinin qapısını döyməyə. Mən belə açıq deyirəm sizə, öz ən yaxın qohumlarım, mənim şəhidlərim, mən onlara demişəm, heç kimin qapısına getməyin, heç nə də istəməyin. Amma qapıya gələni geri də qaytarmaq olmaz. Şəhid ailəsi gəlir, hansısa bir icra hakimi 2 dənə, 3 dənə bir heyvan kəsib, qurban kəsdiribdir. Onları belə xüsusi paketlərə qoyurlar, orada düzülürlər, siyahı, bilirsiniz, onu dərhal, bəyək siz dediyiniz kimi, dərhal çəkirlər. Çəkirlər qıraqdan 3-4 variant ki, bunu sosial şəbəkələrdə
Baxın, bu olmaz axı, olmaz. Bir iş adamı tanıyıram, dostumuzu zəy vurdu. Dedi ki, bəs 130-170 qurban boyunu almışam. Torpaqlar işğaldan azad olunandan sonra bu. Bu ilə və mənə dedi ki, xahiş edirəm, elə mənə köməkli elə ki, bunları paylayayım. Və heç kim bilmədən mən yazdım. Dedim ki, heç yerdə şəkil çəkilmədən, fotolar paylaşmadan 170 qurbanı kəsirsən, şəhid, qazi ailələrinə paylayırsan və heç kim də bilmir. Dedim, həqiqətən də heç kəs və kim, həmişə deyirdim ki, mən messengerə yazın, səhifədə yazmayın, qoy heç kim bilinməz. Bilirsiniz, bu çox reklam eləyir tanımışlarına görə. Sağ bir şey odur. Və dəyərli izləyicilər, bir zəh gəldi elə. Bizim bir şikayetçi de vardı, Canan Polkovnik, bir onu da dinleyek, görək bunun problemi nədir? Yani söhbət, vaxtımız yəqin ki hələ var. Yəqin ki çatdıra bilməyəcək, bu şikayetçi sonra biz danışarak bundan, Canan Polkovnik. Bir məsələni də qeyd edelim. Bir də Canan Polkovnik, sizin qohumlarınızın adını çəkdim mən şəhidlər. Allah rəhmət eləsin onlara. Yəni onlar da bir Muxtar Qasımlı, Elşan Quliyev, Orxan Cəfərli, Həmid Cəfərli. Allah hər kəs, bütün şəhidlərimizə rəhmət eləsin. Bacım oldu, digər ki, döyüşündə hamısı mənim bacım oğulları. Biz onlar yetişdik, onlar mənə baxıb böyüyüblər. Onlar mənə baxıb hərbi məktəbə gediblər. Döyüşüblər. Biz onları vətən üçün yetişdirdik. Bugün onlar şəhid oldu, vətən sağ olsun. Bəli, ağrıyır, acıdır, yaxınımızı itirmişik. Amma bu şəhidləri verməsəydi, vətən sağ olmazdı ki. İndi bu şəhid ailələrinə, mən onlardan getmirəm, ümumiyyətlə şəhid ailələrinə hamımız başımızın tacıdır. Bu əməldə olmalıdır. Dildə deyirlər. Qazi bizim deyir ki, başımızın tacıdır. Bu əməldə olmalıdır. Yalan deyirlər. Bilirsiniz, qazi gələndə ayağa durmaq lazımdır. Elə on qazi gəlir, üst başı biraz tozlu, biraz üzü tüklü, biraz sınıxmış vəziyyətdə az o məmurun yanından keçir, məmur da par parıldayır. Ayıbdır. Ayıbdır, ən azından ayıbdır. Bilirsiniz necə? Bu sənin axı o qazi, o əsgər döyüşməsəydi bu vətən sağ olmazdı bu gün. Bu əsgər getdi, bu sabah yenə gedəcək o əsgər. Canan Polkovnik, onda sizin bir müraciətiniz varsa... Mən müraciət edirəm bir daha bizim hörmətli qazi qardaşlarımıza. Mən bir böyük qardaş kimi, bir ata kimi, əmi kimi, dayı kimi. Sizin hər birinizə xahiş edirəm. Gəlin bu intihara, özünə qəsdə bu işlərdən əl çəkin. Lazımdır. Bu çıxış yolu deyil. Nə sizin üçün, nə sizin ailəniz üçün, nə cəmiyyətimiz üçün. Gəlin birlikdə bu problemdən çıxaq. Bizlərə müraciət edin. Yaşlı veteranlara müraciət edin. Biz kömək edək, yol göstərək sizə. Bir daha, alınmasa bir daha müraciət edin. Bu belə getməyəcək. Təbii ki, ən yuxarı səviyyədə Respublikanın rəhbəri, Ali Başkomandan səviyyəsində bu işə reaksiya veriləcək. Mütləq, mən ona əminəm. Və siz də möhkəm olun, iradəcə möhkəm olun. Bilirəm, ağrıyır, canınız ağrıyır, travma almışsınız. Amma özünə qəsd, özünə xəsarət etmə, bu çıxış yoludur. Xahiş edirəm sizdən, bu yoldan əl çəkin. Və dəyərli tamaşaçılar, bir elanı da verim sizə. Yaxın günlərdə inşallah biz canlı yayımız olacaq. Bir saat deyəcəm, həmən saatda həm şikayətçilər şəhidlərini deyə bilərlər və tanınmış polkovniklər var, generallar var, onları dəvət edəcəm. Məsələn, çox savadlı, bəlkə tanıyarsınız, Teymur Zahidov polkovnik, daxili qoşunlar. Zahid Teymurov, Zahid Teymurov. Uzun müddət bir yerdə xidmət, çox gözəl, bacarıqlı peşəkar zabitdir. Veterandır, komandandır. Çox dəyərli. Zabit siması adlı bir rubrikamız olacaq. O elə bil ki, danışacaq. Şəxsiyyətdir. Şəxsiyyətdir. Sonra polkovnik Hikmət Ağayev var. Alfa. Müharibənin ilk günlərindən ən çətin döyüşlərdə iştirak edir. Dəvət edəcək onu. Maşallah o qədər intellektli bizim zabitlərimiz var. Var, var. Hərbi ekspertlər. General Aydəmirov var. Polkovnik Üzeyir Cəfərov, Polkovnik Leytenant İlqar Allahverdiyev. Çox adamlar var ki, biz onları dəvət eləyəcəyik. Yəni, hər kəs adların çoxdur. Oyunumuzun borcudur, iştirak edəyək. Elə mənə də biraz o dəstək lazımdır. Çox şikayətçiləri heç olmasa yönləndirim. O təşkilatlar, zabitlər qoyub baxsınlar və bu yaxınlarda
bir şəhid ailəsi ilə bağlı mənə xəbər verdilər. Xüsusi təyinatlı qüvvələrin şəhidi. Bu hipotekiya ev götürüb, neçə il ödəyib və sonra şəhid olandan sonra demək, sığorta bu dövlət axı onu öz üzərinə götürdü. Verib, verməlidir. İndi şəhid ailələrinə ev verilir. Onun xanımına deyiblər ki, o ev sizə düşmür. Düşür, düşür. Şəhid kapitan Həmid Cəfərli bacımdır. O da ipoteka ev götürmüşdü. Mən faktı deyirəm sizə. İpoteka borcunu dövlət ödədi. Bəli. Həmin evi yaşat fondu təmir elədi. Bəli. Və şəhid kapitan Həmid Cəfərli ailəsinə 2-3 otaqlı ev verildi. Hə, o şəhid ailəsindən bana bir evladı qaldı. 2 övladı var. Buna deyirlər ki, ev düşmür. Ya gerek o evi ki, məsələn, satarsan adam. Yox, yox. Bunlara başa düşmür ki, bu cibinin pulu ilə hipotekaya ev götürübdü. Bu, bunu özü alıbdı. Buna dövlət vermir. O, bizə sərəncam verdi, dövlət onu qarşıladı. Hə, indi əgər şəhid olandan da sonra bu sığorta olur. Və şəhid olmasa da, avtomobil qazasında da rəhmət etsə. Onun həyatı dövlət sığortalıyıb. Dövlət sığortalıyıb. Yəni, bunu qarışdırmaq lazım deyil. İndi onu onunla düşür, bağlı və düşür. Mənə xüsusi təyinatlardan xahiş eləmişlər. Mənim tanıdıqlarım var, hətta mənim orada əsgərlərim var belə. Maşallah, vətən müharibəsində xidmətləri olan insanlardır. Ümumiyyətlə, problemlər çox deyə. Bir deyil, iki deyil. Həll eləmək lazımdır. Həll eləmək, səbirlə, təmkinlə inşallah həll eləyəcək. Cənab polkovnik, təşəkkürlər. Gəldiniz efirimizə. İnşallah növbəti verişlərdə biz yenə görüşərik. Sağ olun, görüşərik. Təşəkkür edirəm sizə. Sağ olun, əziz tamaşaçılar. Verişimizi bəyənin, paylaşın. Mən sizlə sağolaşıram. Növbəti verişlərdə görüşməm ilə. Sağ olun, sağlıqla qalın.